Arsurun gəlibsə Ermənistanı fəlakət gözləyir. Ağzından nə çıxdısa erməni ordusunun başında çatdadı. Artıq Fransa Qarabağdan narahat deyil. Qarabağ əldən getdi. Onları narahat edən nədir? Avtomobillə yol açılacaq. Oradan keçən hər bir selfi həvəskarı Azərbaycanlı mən artıq Qərbə Zəngəzurdayam və s. və ilə axır kimi bir şəkillər paylaşacaq. O zaman Ermənistan tərəfi düşünəcək. Atəşkəsə pozmağa dəyərmi, dəyməzmi? Ermənistan generaliteti ilə siyasi rəhbərliyi arasında bir gərginlik mövcuddur. Bu seçkidən öncə 40 generalın birgə bəyanat imzalanması ilə əlaqədar idi. Həmin generallardan yalnız 4-ü vəzifədən uzaqlaşdırılıb, qalan 36-sı hələ də vəzifədədir. Kaçeryan dönəmində vəzifələrə gətirib, Sarkisyan dönəmində də general rütbələri ilə mükafatlandırılıb. İndi həmin şəxslər ehtimal edirdi ki, Rusiyanın bu qədər dəstəklədiyi Kaçeryan seçiləcək və onlar Paşinyana qarşı olduqları üçün öz vəzifələrini qoruya biləcəklər. Lakin proseslər onun tam əksini göstərdi. İndi həmin generallar Paşinyan vəzifədə möhkəmləndikdən sonra bir-bir cəzalanacağını düşünürlər. Onların da bu atəşkəsin pozulmasında müəyyən rolları var. Çünki hərbi hissələrin bir çoxları onlara tabidir. Həmin bir ordunun təzədən ora Rus əskərlərini dəvət etməsi və bu Rus əskərlər arxasında gizlənərək bizə atəş açması təbii ki, adekvat cavabını almalı idi və almaqda da davam edir. Arsurun gəlibsə Ermənistanı fəlakət gözləyir, birinci ondan başlayayım. Çünki bu insan nə zaman ki vəzifəyə gəldi Müdafiə Nazirinin mətbuat xidmətinə, erməni xalqı ilə bərabər ordunda da çaşqınlıq yaratdı. Yəni, tutaq ki, Ermənistanın əlində olmayan, itirdiyi mövqeyləri itirilməmiş kimi qələmə verərək sağda solda olan qoşunları tamamilə yanlış bir döyüş əməliyyatlar teatrı haqqında yanlış bir təsəvvürlər yaratdı ki, bu da digər qoşunların da sağ və ya sol cinahlarının açıq olması barədə xəbərdarlıq etmək əvəzinə onları arxayınlaşdırdı. Ağzından nə çıxdısa erməni ordusunun başında çatdadı. Ermənistan hazırda öz sərhədlərini qorumaq imkanlarına malik deyil. Bu səfərbərlik də sanki Ermənistan xalqına narahat olmayan bizim resurslarımız var, ehtiyatlarımız var. Səfərbərlik keçirdib özümüzü bərpa ən azından şəxsi heyət təminatı ilə bağlı problemlərimizi aradan qaldıra bilərik kimi siqnalları verməyə çalışırlar. Rusiya tərəfindən biz bu baş verən hadisələrdə Ermənistan tərəfinin qınanmasına heç rast gəlmədi. Xocalı hadisəsində səssiz qalan bir toplumdan biz durub hansısa erməni əskərin atəş açmasına kəskin reaksiya gözləyiriksə, biz yanılırıq. Bugün Fransa səfri deyir ki, bizim əsas problemimiz Ermənistan sərhədlərinin təhlükəsizliyidir. Artıq Fransa Qarabağdan narahat deyil. Qarabağ əldən getdi. Artıq gündəm söhbət gedir Böyük Şorcadan, Kəlbəcərlə Ermənistan sərhədindən, Zodyatağından, Qaragöldən, Şurnuxdan və s. Onların gündəmi artıq Qarabağın sərhədlərində deyil, Ermənistanla Azərbaycan sərhədlərində Ermənistanı necə qoruyacaqlarını düşünürlər. Dəhlizin qatar yolu ilə açılmasına tam razıdır Ermənistan. Onları narahat edən nədir? Avtomobillə yol açılacaq. Oradan keçən hər bir selfi həvəskarı Azərbaycanlı mən artıq Qərbə Zəngəzurdayam və s. və ilə axır kimi bir şəkillər paylaşacaq. Bu hər bir şəkildə Ermənistan toplumunu bir daha stresə soxacaq. Rusiya Azərbaycanın iradlarını qəbul edir. Atəşkəsə pozulduğu mövqeyləri könlünü göyə sovururuq, artıq sovururuq və orada yerləşən mövqeyləri ələ keçirməliyik. O zaman Ermənistan tərəfi düşünəcək, atəşkəsə pozmağa dəyərmi, dəyməzmi?